Dünün bugünkü gününe kadar biz, bak bu gösterdiğim kanallı suyundan içeriz. Sizlerine müracaat eləmişim ki, bizim içmeli suyumuz yoktur. Bizi suyla təmin 2 kilometrliyimizden talış su kenarı gidiyor. Çektiğimiz zülümə bak. Suyu boşkalara doldururuz ki, hasan durulacak, ondan biz çay suyu istifadə edirik. Kanalımıza Hacıqabıl rayon Meynimanlı kəndinin bir qrup sakini və şəhid ailələri müraciət edərək bildirirlər ki, yaşadıkları kənddə içməli su xətləri yoxdur və bu səbəblə də onlar da heyvanlarının istiyi dərədən və üstəlik çirkab sularından istifadə edirlər. Kənd sakinlərinin sözlərinə görə əraziyə su bulaqları çəkilsə də onlar da işləmir. Sakinlər kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onların kəndinə su xətlərinin çəkilməsini xahiş edir. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Mən Nəsirov Şükür Məhəmmədəli oğlu. Bizim yaxınlığımızda Talistroy su kəməri deyilən bir yer var, Bakıya su gedir. Biz onun qonşusuluğunda yaşayırıq. Neçə illərdir baxa bilərsiniz, məsələn, biz içməli suyu harda istifadə edirik, nə cür su içirik? Bu su da istifadə edirsiniz? Bəli. Həmişə prezidentimiz, Allah razı olsun, millətin qayğısına qalır. Amma günün bugünkü gününə qədər biz, bax bu göstərdiyim kanallı suyundan içirik. Su asırı, səndir zəniyyəsi, istiləri bilgənə bağlıdır. Xahiş edirik ki, məsələn, bizə nətər deyim, bir nümayəndə mi, kim mi gəlsin, bizim bu yaşayışla maraqlansın. Mümkünü qədər imkan varsa, bizə məsələn, Talistroya gedən sudan, bir xətt ayırsınlar. Onlar da bu sudan içir, biz de bu sudan içirik. Vururuq həyətlərimizə, məsələn, qablarda durulur, durulandan sonra içirik. İndi xəstəliyi valla yaradar da. Həsən Avadir, Turaboğlu, şəhid atası. Su səhəndər, asır səhəndər cəmiyyətinin istilərinə müraciət eləmişəm ki, bizim içməli suumuz yoxdur. Bizi suyla təmin 2 kilometrliyimizden talış su kənarı gedir. Mənə əlavə ərzə də vermişəm, şikayət ərzəsi vermişəm cəmaatın adından. Gətirib məsələn ora bulağı pirxutçası eləyiblər ki, ora 14 dənə bulaq dikmiş. Amma ki, hal-hazırda bulaqlardan biz istifadə edirlər. Bunu necə lazım da bir bulaq bizə? Su gəlir mi bulaqlara? O bulaqda gözümün qabağında da o daha bulaq. O bulaqdan biz istifadə edəmirik. Ama kaldı ki, ben bulağdan şikayet eləməmişəm. Nə lazım deyir bulaq. Mənə içməli su lazımdır. Kəndin damazına içməli su lazımdır. İndi neçəndi əsr, 21-ci əsrdə yaşayırıq biz. Sehrlik əsrində yaşayırıq. Ama bizim çəkdiyimiz zülümə bax. Suyu boşqalara doldururuz ki, hasan durulacak, ondan biz çay suyu istifadə edirik. Bəs bizim gələcək gənclərimiz, gələcək nəsillər necə sağlam ola bilər? Azərbaycan xalqına necə xidmət edirlər? Azərbaycan dövlətinə necə xidmət edirlər? Həssə adamdan hərbiçi olar. Mən bu neçə dəfə müraciət edib demişəm, mənə bir yol göstərir ki, sən baş bu xarab olur. Bulaq var da orada, gel bulaqdan istifadə. Bulaq deyir axı. Müraciətinizə baxılmır? Heç birinə baxılmır. Su səhəndər cəmiyyətinin direktoru Ehtibar Məmmədov yoldaşa. Promoy Bakı Ağızlar Su Səhəndər Cəmiyyətinə. Onun müraciət eləmişəm mən. Mən ağzımı veriblər boza. Deyirlər, heç çəkirir. Səhəsi lazım, səhəsini çəkirir. Mənə lazım deyir, deyirəm. Mənə lazım deyir. Yəni, mənə bu hamısı qohum ağrəbəmdir, ətrafımdakılar. Mən nə sər mənim vicdanım yol verir ki, bu su iç, mən su içim, bu geçsin, qurbağala su içsin. Dediyimiz kimi bizim cəmaatın içdiyi su budur, yəni palçıqdır, qurbağa zilidir. Yəni biz də istəyirik ki, bizim yaxınımızda su kəməri var ki, bizim kəndə o sudan verilsin və xalq bundan sonra təmiz sudan qidalansın. Yəni gördüyünüz kimi hər şey göz qabağındadır, heç bir şey gizlətmək lazımdır. Valla mənim 39 yaşım var, 39 ildir mən belə görürüm. Görürsən mi? O orada sınıf, bu burada sınıf, Raşoskası yaman gündə, hələ o birlər də indi hamısı, bir yana bu deyir ki, hamısı bir eyni qaydadadır. Yalandan deyir ki, bulaq çəkmişən, nə bilim bulaqdan istifadə edin. Kanal 13 olaraq məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayli ilə əlaqə saxlayıb məsələyə aydınlıq gətirdik. Deməli, həmin Meynman kəndində
deməli, həm modul tipi təmizləyici qurğu var və bulaqlar var. Həmin o bulaqlarla daim insanlara su verilir. Həmin kənddə Vətən müharibəsinin iki şəhidi var. Həmin deməli ailələrdən Azərbaycan Müsəlmanlar Cəmiyyətinə də müraciət daxil olubdu və artıq həmin şəhidlərin birinə hardasa 1 kilometrdən artıq məsafədən su xətti çəkilib, onun bulağına su verilib. İkinci şəhid ailəsinə müraciəti artıq müsbət cavablandırılıb və mal-material tədarük olunub. Həmin əraziyə də, həmin vətəndaşına müraciət əsasında suyun çəkilməsi təmin olunacaqdır. Ümumiyyətlə, Azərsu Səhəmdar Cəmiyyətində hər bir şəhid, qazi ailəsi daim diqqətdədir, müraciət olduqda araşdırılır. Maksimum ən uzaq məsafədən də olsa belə həmin vətəndaşlara, şəhid ailələrinə, qazilərə köməklik göstərilir. Və təkcə qeyd eləmək istəyirəm ki, ötən il Azərsu Səhəmdar Cəmiyyəti şəhidlərin, qazilərin ailələri yaşadığı ünvanlarda, həmin yaxın ərazilərdə daxili imkanlar hesabına biz 50 kilometrdən artıq su xətləri çəkmişik. Həm şəhidlərin bulaqlarına, həm mənzillərinə, evlərinə, qazilərin evlərinə və bu kimi işlərdə daim biz diqqətdə saxlayırıq və həssas yanaşırıq bu qrupların müraciətlərinə.